İndi isə B variantının izahına baxaq. Deməli, 9-cu sinif ədəbiyyat testi, 1-ci tədris vahidi, yəni birinci mövzulardan izah edirik. A variantını izah etmişik. İndi isə B variantının izahına keçək. Deməli, burada 6-cı sualdan başlayırıq. Çünki 1-ci sualdan 5-ci suala qədər açıq suallardır. Dədim kimi, müəllimlərin çəgə bulud sertifikasiya imtahanında onlarda açıq suallar düşmür. Ona görə də mən ən çox e, miq və sertifikasiya imtahanını hazırlayan müəllimlərin zəhmət tutaraq e, testlərin izahını verirəm. E, 9-cu sinif şəraitləri üçün də asandır. Yəni orada verilən mətnin mətnindən əsasında suallara izah cavab yazır. Yəni çətin bir şey deyil o. Ona görə də əsasən qapalı sualların izahını verəcəyəm. Deməli birinci baxırıq 6-cı suala. Əhməd Cavadın Azərbaycan bayrağına şeirinin lirik qəhrəmanı inatçı şaırdır, xoş görüşünə bağlıdır, vətənpərvərdir, dostla sələqətlidir. Ümumiyyətlə Azərbaycan bayrağına şeirində biz dost söhbəti görməmişik. Yəni dost söhbəti e, həyat sevgisi şeiri var idi, Hami Çaymış bəyin. Orda var idi. E, dostdan alışmadan necə əl çəkim? Yəni bu Azərbaycan bayrağına şeirində dost söhbəti yoxdur. Ona görə cavab 4 olmayacaq. 4-dən keçdik. Vətənpərvərdi, bəli. Əhməd Cavad vətənpərvər şairimizdir. Hətta elə vətənpərvər olduğuna görə onu elə başna oyunlar açmışdılar da. Elə biri üçdü. İnatçırdı, xeyr, inatçarlıq deyə elə bir şey orada yoxdur. Söz kökünə bağlıdır. Soy kökümüz tarixə gedib o Qayxan e, soyundan aldığın rəncidiyə quzamış Elxanla Məsulman məci. Yəni o keçmişə tarixə e, soy kökümüzə də bir işarə eləyir orada. Deməli bu da doğrudur. 2 ilə 3 doğrudur. Cavab olacaq E variantı. Cəfəcəbarlıq ana şeirli ilə bağlı klasterə uyğun olanlar davam edin. Dünyada heç bir qüvvə, lirik qəhrəman burada ona edilən var dövlət vədlərinə Boyun əymir. Bu doğrudur. Dünyada heç bir qüvvənin təsirinə düşməz. Biz ana şeirini oxuyanda gördük ki, orada şeklik qəhrəman heç nəyə baş əyməyəcək, heç nəyin qarşısında əyilməyəcək və heç bir qüvvənin təsirinə düşməyəcək. Bu doğrudur. Bütün insanların ona düşmən olacağından ehtiyat edir. Xeyr, burada onun üçün heç kim maraqlı deyil. Burada lirik qəhrəman üçün heçsindən ehtiyat eləmir. Onun üçün ən vacib olan şey həyatda anadır. Və salam. Ona görə 2 sətf Ölüm təhlükəsi qarşısında belə kimsəyə təzim eləməz. Deyir, ölüm nədir ki, mən onun qarşısında e, cəmaatın qarşısında haqqıranı təzim eləyim. Yəni ölümdən də qorxmur belə. Bu doğrudur. Ana qarşısında daha güclüdür olar. Bu yanlışdır. Ana qarşısında özünü e, birsiz bu hər şeyin qarşısında özünü güclü hesab eləyir, amma ananın qarşısında özünü aciz hesab eləyir. Yəni bu səhvdir. Ona görə də cavab olacaq 1-nə 3 D variantı. Almaz İldırımın Azərbaycanım şeiri ilə bizə burdan Almaz İldırımın digər bir şeirini verib bunları müqayisələmək lazımdır. Deyir ki, bizim Bozqırdan keçərkən, Birləşib Kürdən keçərkən, doğduğum yerdən keçərkən, gəl ol mənim dilim araz, sor necədir mili maraz. Vətən torpağı. Bax, birinci hissəyə aid olanlar əsas Azərbaycan şeiri ilə bağlıdır. İkinci hissəyə aid olanlar bu Almaz İldırımdan arazla dətəşmədən aid olan bir bənd var, ona aiddir. Ortaya isə hər ikisinə aid olan xüsusiyyətlər yazmaq lazımdır. İndi gəlin baxaq görək. Vətən torpağı müqəddəs sayılır. Vətən torpağı müqəddəs sayılır. Əs Azərbaycanım şeirində, hə, yadınıza salın, Əs Azərbaycanım şeirində deyirdi, könlümə təkəbəb etdim səni mən. Yəni vətən torpağı da Kəbə kimi müqəddəs əzizlənmişdir. Bax bu doğrudur, bir doğrudur. Bəzi suallar fikrin təsir gücünü artırır. O əs Azərbaycan şeirində biz görürük, axı misralarda bədii suallar var idi. Hanı məni gül qoynunda doğuran, Azərbaycan mənim bəxtsanam e, o ilə çəyildi, həsrətində yanamoy. Oyanarmı çorlası baxdım o. Yəni suallarla, bədii suallar var idi orada. Deməli bu da düzdür. Şair Azərbaycanın bölgələrindən xəbər tutmaq istəyir. Bu doğrudur, çünki hər iki şeirdə biz o birisə şeirdə deyildi ki, Ağrı dağından ala gözdən xəbər gətilsin. Xəzər Ə, xəbəri çatdırsın ağrı dağdan ala gözlən rüzgarları алып gətirsə deyir. Yəni o dağların adını çəkir. Orda Milimuğanın da adı çəkilirdi, Baxtın adı çəkilirdi. Bu şeirdə də yenə biz Araz, Mil və Arazın adını gördük burada. Yenə də ə, yer adlarının adı var. Bu doğrudur. Güclü his və həyəcanların məhsuludur. Hər ikisi güclü his və həyəcanların məhsuludur. Bu doğrudur. 3-nə 4 də doğrudur. Şeirdə vətən əsəti əksini tapmışdı. Beş yanlışdır. Niyə? Çünki hər iki şeirdə vətən əsəti var idi. Ona görə şair bunu bu ifadə bura yazılmalı idi, ortaya yazılmalı, çünki hər ikisinə aiddir. Qafiyə quruluşu AAA BB şəklindədir. Bu da hər ikisinə aiddir, ortaya yazılmalı idi. Ona görə də 5-dən 6 səhv sayılacaq. Cavab olacaq 1 2 3 4 A variantı. Sonra burda Cəfər Cabbarlının ana şeirində deyir ki, qəhrəman qorxutmur. Təbiət qüvvələri qorxutmur. Din alimlərinin qiyamət günü haqqında söhbətləri qorxutmur. Deyir, 100 ildə vəziddələr dəhşəti qiyamətdən. Yəni alimlər mənə qiyamətin dəhşətindən danışsalar da, yəni mən qorxmaram deyir. Sonra ölümlə təhdid olunması. Deyir, ölümdəc mən mən Dicalla dəlində şəmşir ilə dayandı, mənə öldürmək isə mən yenə qorxmuram. 1 3 4-dür burada. Cavab forma elobasından uzaq düşmək, əldə etdiyi varlığı itirmək elə bir şeylər yox idi şeirdə. Cavab olacaq C şey variantı. Sonra təşbih və epitet istirir burada bizdən. Nə dayanmaq vaxtıdır gözəl dostum, sən də gəl. Sərlə dəlim qol qola bu zümrüd çəməndə gəl. Göy üzünə bircə bax, hər ulduz bir sarı gül, yarı göncə, yarı gül. Burada baxın, zümrüd çəmən, yəni A ilə B, burada epitetdir. Ulduz sarı gül kimidir, ulduz göncə kimidir. Orda ulduz, yəni s ilədi, s ilə də e. Bunlar təkşbəhtdir. Ona görə cavab olacaq A variantı. 11-də deyir ki, Cəfər Cabbarlının ana şeiri ilə Hüseyn Arifin bir ana şeirini burada müqayisə edib. Dözür hər əzabə o bilə-bilə, yaşayır sırrını salmadan dilə, vaxt olur qaldırıb ağını belə, şərbət əvəzinə içirəm olar. Hüseyn Arifin şeiridir bu. Bura aiddir onun xüsusiyyətləri. Cəfəcəbbarın ana şeirinin xüsusətləri bura aiddir. Ortaya isə hər ikisinə aid olan xüsusətləri yazmaq lazımdır. Deməli, əruz vəznində yazılmışdır. Cəfəcəbbarın ana şeiri əruz vəznində yazılıb, amma bu şeir heca vəznindədir. Deməli bu doğrudur. Məhəmməd canındadır xeyir. Cəfəcəbbarın ana şeiri Məhəmməd canında deyil. Məhəmməd canında 5 misra olmalıdı. E, ana şeirində 4 misra var. Bu səhvdir. Ananın övladı üçün etdiyi fədaçılıqdan sud açılır. E, ananın fədaçılığından sud açılması bu ikinci hissəyə aiddir. İkinci şeirə aiddir. Ona görə bu bura yazılmalı idi. Lirik növdədir, hər ikisi lirik növdədir. Bu doğrudur. Hecav vəzindədir bu şeir. Bax, Hüseyn Ərifin verdiyi şeir burdan hecav vəzində düzdür. Ananın fədakar təbiətini göstərmək məqsədilə fəzlan istifadə olunmuşdur. Burada şərbətlə ağını, şərbətlə ağını təzah kimi verib. Bu da doğrudur. 5-dən 6 doğğudur burada. Bir də 1-lə 4 doğrudur, qalanlar isə səhvdir. Cavab olacaq C şey variantı. Sonra keçək bu birinci varianta, bu birsözə. Mərcanmış Vəqin həyat sevgisi. Şair coşğun, atəşli. Burada bir sinkvein verib. E, şey, sevir, zövqlər yaradır, yaşamaq eşqi qalbinə hakimdir. Deməli, burada axır nəticə nə olacaq? Həyat olacaq. Ona görə cavab olacaq B şey variantı. Mitəd əfəndiyinlə Zəybək qızını müqayisə eləmək lazımdır burada deyir ki, universitet tələbəsidir. Mütətəfəndi doğrudur. Atası onun zəfərə getməsinə icazə vermir, doğrudur. Zeybək qızı İzmir zəfərində döyüşür. Bu yanlışdır. Çünki o İzmir cəphəsində döyüşmürdülər. Axı onların İzmir cəphəsindən biraz şimalda bir Zeybək nə deyirlər ona alay var, Zeybək bölüyü var idi. Yəni onlar İzmirdə değildilər. Üç səhfdir. Səränk eşqonu Süleymaniye məcaməsina gətirir. Bu Mütətefəndiyə aid olan fikirdir. Zeybək qızının altında yazıb bu da səhfdir. Türk gənclər tərəfindən ağışları bu hər iki cəhəti doğrudur. Qadınların müharibənin tərəfində rolunu yüksək dəyərləndirir. E, bu da Ömətətəfəndiyə aid olan fikirdir. O, İzmirdə görmüş ki, qadınlar e, yaralılara e, kömək edir, silah daşıyırlar, sonra e, kənd zəfəti işlərinə məşğuldular. Ömətətəfəndi fikirdir. Ona görə 6-da doğru deyil. Cavab olacaq, elə doğru olmayanlar 3, 4, 6 C variantı. Almaz İldırımın əsər Azərbaycan şeirində şairi narahat edən başsa problem nə idi? Vətənin əsarətdə olması, orada vətənin əsarətdə olmasını görən narahat idi. İstəyir ki, vətən ə, əsarətdən qurtarsın və o da vətəninə gəlib çıxa bilsin. Mütdəd əfəndi və Zəybək qızı burada yenə müqayisə edir. Bunları atasının etazına baxmayaraq milli orduya qatılmışdı Mütdəd əfəndi. Bu doğru fikirdir. Doğma torpağının işğal altında olması ilə barışa bilmir. Bu hər ikisinə aiddir. Zəybək qızla da Mütdəd əfəndiyə də aiddir. Ona görə bu ortaya yazılmalı idi. Yunan qələrcahına gedən çeşmək qrupunun tərkibində də bu hər kəsə aiddir. Axı Ümmetət əfəndi zeybək qızı olan 2 dərəcə zeybək qızı ilə getmişdi Yunan qərovluğuna qarşı mübarizəyə. Orda o Yunan qələrcahına gedən çeşmək qrupunun içində hər ikisi var idi. Elə orada da rastlaşmışdılar da onlar. Bu doğrudur. Çətin vəziyyətində rohi rahatlığı camidə ibadət etməkdə tapır. Camil cəbhəti varsa Ümmetət əfəndiyə aiddir. İstanbul gəncləri onun gəlişini xüsusi maraqla qarşılayırdılar düzdür bu zeybek qızının xüsusi bir alqış var idi ona qarşı müharibə dairəsindəki təhsilli yaramçı quba təhsil dairəsinin söhbəti məsəl ümmetə təfəndiyə aiddir zeybek qızına yox ona görə də cavab olacaq 1 doğru 3 doğru bir də 5 doğru cavab olacaq d variantı Keçdik sonra 16-cı testə. Ana şeirini verib burada doğru fikirləri tapın. Şeirdə tərənnüm əsasiyə tutur. Şeirdə də təbii cətdə burada tərənnüm var. Lirik qəhrəman eyni zamanda həm güclü xarakteri, həm də incə ruhu ilə diqqət cəlb edir. Güclü xarakteri orada başqalarına qarşı güclü xarakterdədir. İncə ruhlu olanda isə anasına qarşı olan fikirlərindədir. Əruz məzənin həcis bəhində yazılmışdı, yanlışdır. Müc təcəbəhində yazılıb. Gördüyü zulümlərdən yorulmaq, in, yorulmuş insanın ana qucağında rahatlıq tapması qiyası vurğulanır. Zulümlərdən yorulmuş insanın deyil burada. Bu da yanlışdır. Orda zülüm sıfatı yox idi. Cavab 1-nə 2-dir. Deməli 3-lə 4 yanlışdır. 17. Çamal Zəmirlinin Zeybək Qızı əsərində təsvir olunan qadınların işi nədən ibarətdir? Orda Mütəttəfəndi deyildi. Qadınlar bir tərəfdən yaralılara baxırlar, bir tərəfdən silah daşıyırlar, bir tərəfdən də cütlən xışla vəllə ilə işləyirlər ki, bunlar çatışma-atış işlərinə aiddir. Cavab 1 3 4. 18. Qafqaz o yaşıl sinəli dağlar, hecdan duyaraq düşdüyü yastan Qaç yüz sənəlik matəmi saxlar, bir rəmz olaraq Kürdən arazdan. Quzğun onu həsətlə qucaqlayır, dərdi ilə coşan dalğalar ağlar. Burda fikrin qabarıq e, təqdimi üçün təzaddan istifadə edilmişdir. Burada təza söhbəti yoxdur. Yanlışım belə budur. Burda inversiyadan istifadə edilmişdir, edilib inversiya var orada. Baxın, deyir ki, bir rəmz olaraq Kürdən arazdan. Kürdən arazdan rəmz olaraq yazılmayıb, inversiya var burada. Həzanların məhsulduluq var, əroz vəzindədir. Kədərin böyüklüyünü göstərmək üçün metafor işlənir. Metafor da var axı burada. Qozğun, orada Xəzər dənizidir. Metonimiya da var hətta. Qozğun dənizinin həsrətlə qucaqlaması, dalğaların ağlaması. Bunlar metafordur. Metafor da işlənib burada əslində. Bu təpəşə tapdıq cavab kimi 19-da çəmən zəminləninin Zeybək qızı əsəri ilə bağlı olmayan fikirləri müəyyənləşdirir. Türkiyə müxtəlif Avropa dövlətlərinin işğalına məruz qalmışdı. Bunu bayaq da demişdi ki, Avropa işğalına məruz qalmışdı. Yunanlar, italyanlar, fransızlar, inglislər, bu doğrudur. İstanbulun bir çox evləri könüllü olaraq işğalçılara verilmişdi. Xeyr, orada könüllü söhbəti yox idi, məcburdan almışdılar. İnsanlar müvəqqəti yaşamaq üçün camilərə öz tuturlar. Xeyr, cəmiə heçincə getməmişdi Mütəfəndindən başqa. Əsr Osmanlı təfəkküründə olan insanlar milli hərəkata quldurluq hesab edirdilər. Bəli, orada Məttəefəndinin atası Münirbəy elə e, milli hərəkata quldurluq kimi baxırdı. Deməli bizdən səhv istəyirsə, onda 2-nə 3 səhfdir. Abdulla Şaigin Ana Bacı əsəri ilə bağlı ardıcıllığı gözləməklə nöqtələrin yerinə uyğun gələn variantı tapın. Hadisənin nəql edən şəxs qadını evə dəvət edir. Qadını evə dəvət edildikdən sonra hansı hadisələr baş verir burada? Ana qarnı problemini həll etmək üçün çıxış yolu tapır. Bax bundan sonra bu gələcək. E variantıdır. Ana bacının oğlu Ərzəni kimə ünvanlayacağını izah edir və o izah eləndən sonra artıq hər şey aydın olur və oğlan çıxan zaman maddi kömək üçün pul da verir. Bax burada vaidə mənəcək. B variantı. Ana bacıya maddi yardım göstərilir. Sonra burada ana bacı çorap hədiyyə gətirir. Ana bacı çorap hədiyyə gətirəndən sonra qadının qüruru hekayənin nəql edəni heyətə salır. Ancaq də burada buna yer yoxdur deyib onu götürmürük. E, ana qadın bax bu D ilə Y əvvəllərə aiddir. Qadının küsələ sarətsiz vəziyyəti hekayəni nəql edəni təsirləndirir. Bax bu əvvəllərə aiddir. Yəni bu hadisələrdən əvvəllərə aiddir. Onu götürmürük. Ana qadının problemi hə bunu dedik. C də əvvəla aytdı. Hadisənin nəqlidən küçədə yaşlı qadınlar aslaşır. Yaşlı qadınlar aslaşır. Sonra onun çəraləsi vəziyyəti onu narahat edir. Ondan sonra onu evlərinə dəvət eləmişdi. Ona görə C ilə D-i götürmürük. 1-ə E, 2-yə B -ə uyğun gəlir. Burada qadının qüruru heç hayanı nə qədərin həyətə salır bu hadisələrlə, yəni ana bacı çorap hədiyyə eləyəndən sonrayə aiddir. Ona görə də bunu götürmürük. Cavab olacaq E ilə B. 1E 2B. Bu qədər. Sağ olun.